Molla gedəndən sonra pirə gələnlər, pirə gələn qadınlar başlarını açdılar. Yəni ki, bunlar başlarını mollaya görə bağlamışdılar. Heç də Allaha görə yox. Burada təcrübəli bir şey yoxdur. Çünki hələ mollanın gəlini də yaşamağı onun özünə görə tutur. Yəni ki, Allaha sayıb, Allahdan qorxarıb hicaba girmir. Amma yaşmaq bağlıyır bu qaynatasına görə. Allah uzaqdadır bunlar üçün görünür ki. Amma qaynata qabağındadır. Onun üçün qaynatadan çəkinir, Allahdan çəkinmir. Bax, biz belə müsəlmanlarıq.